Kəlbəcərin məşhur İstisu qəsəbəsi və dünyada adıyla dastan yazan İstisu sanatoriyası. Kəlbəcərin qərb hissəsində, silsilə dağ yamaclarında yerləşən sanatoriya təbiətin Azərbaycana bəxş etdiyi neymətdir. Loğman kimi milyonlarla insana həyat verib İstisu. Qədim tarixi olan İstisu mineral bulaqları 1138-ci ildə güclü zəlzələ zamanı yerin çatlaması nəticəsində əmələ gəlib. Amma digər tarixi və əzəli torpaqlarımız kimi burada 30 il Ermənistan ordusunun işğalında ən ağır günlərini yaşayıb. Kadrlardan da görünür ki, ermənilər Azərbaycana məxsus bütün təbii sərvətləri istismar edirlər. Sanatoriyadan istifadə etsələr də baxımsız vəziyyətə salıblar. O dərəcədə baxımsız ki, təbiəti əsrarəngizliyi ilə seçilən ərazi görüntüsünü dəyişib. Ətraf xarabalıqları xatırladır. Kəlbəcərin unikal bir potensialı var, yəni ki, orada olan yüksəkliklər, meşələr, mineral sulardır, isti sulardır və s. sağlamlıq cəhətindən və s. onlar hamısı işlənilə bilər. Orada olan həm mədəni tarixi irs abidələridir, həm resurslarımızdır, yəni ki, təbiətimizdir, ağaclarımızdır, göllərimizdir, sularımızdır, hamısı məhv edilib. Yəni, ermənləşdirilmək istəyiblər bizim irsimizi, ziyan vırıblar, dağıdıblar, söküblər, yəni ki, maksimum nə ziyan vurmaq olarsa oranı dağıdıblar. İndi biz faktiki sıfırdan və bəlkə də ki, mənfi bir start nöqtəsindən oranı bərpa edəcəyik. Yəni, bu ümumi bərpa və inkişaf bir prosesi olacaq ki, turizm də əlbəttə ki, onun çərçivəsində istifadə olunacaq. Görkəmi dəyişsə də faydalılığı dəyişmədi isti suyun. Mineral bulaqlardan axan su müalicə məqsədi ilə həm içilir, həm də vanna kimi istifadə edilir. Brom, yod, fosfor, sink, mis, nikel, magnezium, dəmir və digər kimyəvi maddələrlə zəngin olan sanatoriya 12 bulaqdan ibarətdir. Bulaqlardan biri 8 metrədək hündürlükdə fəvvarə vurur. Kimyəvi tərkibi və fiziki xüsusiyyətlərinə gəlincə, dünyada məşhur olan Çexiyanın Karlovy-Vary bulaqlarının tərkibi ilə eynidir. İsti su mənbələrindən hər il 3 milyard 963 milyon litr su çıxır. Su dolduran sixlər isə bunun cəmi 22 milyon litrindən istifadə edir. Qalan 3 milyard 941 milyon 316 min litr su çaylara axıb gedir. İsti su mədə bağırsaq xəstəliyi, maddələr mübadiləsinin pozulması, sinir sistemi, uroloji xəstəliklər üçün müalicəvi əhəmiyyətə malikdir. Bulaqların suyundan alınan duzlar isə xroniki qəbizlik, qaraciyər, öd kisəsi, qastrit və digər xəstəliklərin müalicəsində istifadə olunur. Yeraltı və yerüstü sərvətlərinə sahib çıxan Azərbaycan şanlı qələbəsindən sonra bu əraziləri cənnət məkana çevirəcək. İsti su yeni görkəmə qayıdacaq. Əvvəlki illərdən də böyük turizm potensialı yaradılacaq burada. Çünki bu ərazilər Azərbaycanın sərvətidir.